Hər kəs salam uşaqlar. Bu mənim səhifəmin ilk car parking videosudur və buna özəl aranızdan şərh eləyən 2 nəfərə bir istədiyi maşın, bir də 5 milyon hədiyyə eləyəcəm. Uğurlar. Videoya keçək. Çox gözəl çizimli bir maşın gördüm. Əgər 5 milyona salsa alacağım. Bəli, 5 milyona saldı və aldım. Amma çizimə həqiqətən çox xoşuma gəldi. Bunu görən videonu satmağı fikirləşirəm. Bu arada maşın bayağı idi. Hər şey öz qaydasında da yəni. Əgər istəyən biri olsa 5 milyon bir də maşın vermişdim. Maşın bu araba ola bilər. Uşaqlar, belə bir dənə lamba bəyəndim. Almağa çalışıram. O araba satılmadı. Səbəbini bilən varsa zəhmət olmasa şərh bölməsinə qeyd edər. Belə bir dənə 28 gördüm, sakarlı falan. 10 milyona salmağını istədim, amma gördüm salma 20 milyon aldım. Əslində geçən maşındır, prosto bilmirəm, sanki biraz baha gəldi. Maşın qəşəngdir. Bunu da gələn videoda satmağı planlayıram. Baxaq. Amma qəşəng maşındır. Uşaqlar, çox bəyəndiyim belə bir dənə Bugatti var. Həqiqətən çox bomba bir maşındır. Amma bunu da indi satmağa çalışacağıq. 26 milyona satmağa çalışıram. Satılsa çox bomba bir şey olardı yəni. Təmiz limit olardı yəni 50 milyon olar tamamen. Baxaq. Sonradan da əlimdən gələni deyirəm. Amma yəni 15-20 dəqiqəyə yaxın satmağa çalışıram. Burada kəsmişəm. Amma yəni olmur bir türlü, bilmirəm. A few moments later.
Uşaqlar həqiqətən artıq səbrimi sınadı. Satamıram artıq. Çıxacam ona görə. Yəni bugün ən bəyəndiyim maşın bu oldu. Həqiqətən çox bəyəndim. Çizimi, çakarı, hər şey öz yerində. Bu video biraz qısa oldu, amma gələn videolarda 10, 15, 20 dəqiqəlik videolarda çəkərəm. Videonun başında da dediyim kimi, videoya şərh eləyən aranızdan 2 nəfərə bir 5 milyon, bir də maşın hədiyyə uğurlar.